Yusif müəllimlə burada bir həmişə mahnınız oxuyursunuz. Kəndimiz, anam sağ olaydı, belə. Hə, həmişə onu dinləyəndə mən belə dalıram da. Çünki öz anam atam da yadıma düşür. Allah hamısına rəhmət eləsin. Amma sizin çox belə deyək, nə bilim, illər öncə bilmirəm, bir klipiniz var idi. Hə. Rəhmətli atam, anam sağ olaydı. Onu istəyirəm, o sürjeti verəyəm. Özə orada, bu qardaşım, bunlar hamısı balaca uşaqlar. Tamirlan balacadır. Tamirlan balaca uşaqlar, hamısı orada. Neçə il əvvələ? 20 il. Nə danışırsınız? Tamirlan, neçə yaşın var sənə? 10 yaşı, 8 yaşı belə. Ay, maşallah. Gəlin bir dənə o sürjetə baxaq, gəlin baxaq. Ana və ata idi. Rəhmətli, anam, atam. O da uşağı da baxırdı, mən balaca oğlum. Tərlan, maşallah, Tərlan indi kapitandır. Ay, maşallah. Allah sağlasın. Yaxşıda səsi var, amma qoymadım oxumağa. Nə Kənan oğlum qoymadım, nə Tərlanı. Şirad, dövlət qulunda işləyirəm. Amma mən bir şey deyim sizə. Nə yaxşı onları çəkmişsiniz, bir baxırıq. Hə, valla. Nə qədər gözəl, bəs Samirə xan da mən kimi düşündür. Yaxşı ki, çəkmişsiniz. Məni apardı nostalgiya. Hələ göründü Yusif müəllim özü baxanda necə orada baxmayında kövrəlir. Nə yaxşı razılaşdılar. O vaxtı xanımları, kişiləri biraz fərqli idi. Düzdür, biraz yaşlı idilər də. Yəni, düzdür, bizdə biraz o köhnəli adət qalıb sözün düzü. Amma ataram qoca idilər də, ona görə məsləhət oldu. Tarixə düşdülər. Sonra mən burada Xəzər TV sağ olsun, evdəkilərə salam verişi vardı. Aytəkə xanım gəldi, bizim evimizdən çəkdi. Bu nədir, bu nə zil maşındır? Bu mənim Qazel 3 maşındır. Mən onu yığdırmışam indi. Yığdırmışam mən onu, dönə bilsən verişi gəldi. Bəli, bəli, Xəzərdə gedir bizim Mövcud xanımdan. Bəli, baba, baba, baba. Bu zil maşını da Qazel 3. Yox, zil diyor, Qazel 3. Aa, Qazel 3. O da İrəməti atanamdır. Aa, atanıza daha çox bənziyirsiniz. Hə. Biz böyle bir qaşlarımı İrəməti anam oxşayıram, amma sifət yumruğuna atama. Gözün quruluşu ata. Bu maşını görsən, Tərlan Mustafayev 464. Aha, oğlunuzun. Oğlumun adına da İrəməti atan maşını idi. Yığdırdım, sərgi kimi saxıram. Amma işlət vəziyyətdədir. İşləyir mi vəziyyətdədir. Sadəcə olaraq onu mən qoymaram kimsə sürsün. Onu atamın əli dəyib, gözə toz basıb. Və heç vaxt satmazsınız onu. Bir dəfə elə rəhmətlilər hüzüründə bir qatçı, Yusif müəllim, onu satalım dedim dədə. Nə ola dedim, mən atamın orada əl izləri varım, onu heç vaxt satmaram. Bakıda o bir maşın saxlayıram, bir Land Cruiser maşını vardır rəhmətliyim. Onu Bakıda saxlayıram, sərgi kimi. Bunu da çətdi saxlayıram. Bu Qazəlli üçü köhnə maşınlardır. Bəli, biz 10 uşaq olmuşuq. Elə vaxt 6 uşaq, 7 uşaq. İrəməti anam qarşıq o maşının bizdə içərisində kabinka deyirdilər də. Orada biz gəzirdik, balaca uşaqlardır. Birimiz atam böyründə bu tərəfdə otururduq. Denən nə tər yerləşirmişik. İndi 2-3 dənə adam oturamır orada. O maşın o qədər bərəkətli maşın olub. Nə tər yerləşmişik, yox, 10 uşağı ana yer salırdı, yerdən hamı yatırdı. İndi yerdə yatan var. Elə biz eləncək olmuşuq, biz çox kasıb ailə olmuşuq, sözün düzü. Məsələn, İrəməti anam həmişə döşəyə köndələnsələrdi. Atam sürücü olub, anam evlər qadın olub. Çox əziyyətlə, amma şükür Allah, Allahın bu günlə şükür. Və mən uşaqlığımdan söz verdim ki, Allah ömür ver, möhlət ver, mən atanamı istədiklər səviyyə qaldıracam. Şükür Allaha, hara demişlər, ora həmişə onlar məndən razı idilər. Allah iyirlərini cənnətlik eləsin və onların başdaşlarını cüt elətdirmişəm. Necə həyatda cüt idilər? Onlar ayrılmaz idilər. Neçə dünyasını dəyişdirlər? 2019-da anam dünyasını dəyişdi. Allah rəhmət eləsin. Atam da gül kimi sağlam idi. Rəbətlə də ikisi də sağlam idi. Aa, anadan sonra. Bəli, anamı təzik vırdı, gündə cəllaba giyib gəlirdi. Atam dedi, bala, mənə dəymiyin. Dedim, mənə dəymiyin, mən arvadı ona təş qoymaram. O,
İnanın, onların arasında olan bir məhəbbət, nə bilim, mən həmişə Allahdan arzu edirəm, elə mən də evimdə öz ailəmə çox razıyam, onların elə ki, o məhəbbəti bizim aramızda keçir. Nə gözəl, mən biz sevinirəm. Biz maraqlıdır, yoldaşımsız, o da mənsiz. Biz, inan, maraqlı bir şey var ki, həyatda. Mənim başım ağrıyar, yoldaşım başı ağrıyar. Adı nədir xanımınızın? Adı biz darbadadır demirlər, sənə qurban olun.